سلام olsun Hammiye. Bu nama kollan birin reis cumhur gelmişti bura. Hammı da üddetlerin sözlerin namelerde yazıktı. Ben de bu nameleri tamam baksaz görürsünüz. Aşkalı kapıdan takmış ömür bak. Riyaseti muhserem. Hala içinde aşma, ay reisi cumhur. Hala da doludur. Hatta aşkalı da. Bir içisini aşmışuq. Biz deyik bu əvvəl boşdur. Dərhali ki, təqdim bir rəis cumhur. Və hamısı aşmayıb da heç. Hamısı da aşqal qabıdan çıxıb. Məsələn, qoq onun içinə bir baxaq. Məncur içi də doludur. Bunun paçat dəyir. Bir daha da burada canbaz vardı. Mən buna baxım. Cəmiyyəndə ki, dətli idi. Vəli də sələt dəyir oxuyam. Əhsilənə gən yollayıbdır. Ki, rəis cumhur bəlkə müşkil quşa oldu ki, bunlar da aşqal qabıdan çıxır işi. Aşqal qabıyı da görsədim. Xulasa, mütəəssifəm də. Adam gör kimə ümid gəlir. Mütəəssifənə bu məmləkətdə Rəis Cumhur, Həsən Ruhani. Hamısında içi doludur, hamısında. Burada namələr də var. Bunlar da, bugün bunlar niyə yazılmıyor ki? Mərdumdan təhvil alırlar, salırlar Aşqal qabiyyə. Hərəsi yine bir daha izin edilir. İndi oturub ki, bulağın işlerine yetişecekler. Bir hükmeti razım, bunun İslamiyyinden Cenab-ı Havayı doktor. Da, bunlar Aşqal qabıya geydi adına da lazım dedi. Vədə vədə.